Damar xəstəliklərində genetik faktorun rolu varmı? Bu nə dərəcədə həqiqətə uyğundur? Bir çox xəstəliklərdə olduğu kimi damar xəstəliklərində də genetik faktorların çox ciddi rolu var. Biz bunu bilirik və bunu nəzərə almalıyıq. Çünki bir çox xəstəliklərdə məhz onun irsi keçməsi, ailədə irsi meyilliyin olması bu bir faktordur. Digər tərəfdən isə həyatdakı bu və ya digər faktorlar, onlar da onun üzərinə gəldikdə bu xəstəliklərin reallaşmasına gətirib çıxara bilər. Ona görə də hər bir xəstədə biz onların anadan nəsildə, ana xəttində, ata xəttində hansı genetik xəstəliklərin olması onları aşkar etdikdən sonra biz onların genetik analizlərini aparırıq. Genetik analizləri apardıqdan sonra əgər doğrudan da orada bir genetik əlaqəni tapa bilsək, təbii ki, o faktorların aradan götürülməsi və ya ki, onların təsirinin azaldılması istiqamətində biz işlər görməli oluruq. Ona görə də damar xəstəliklərində genetik faktorların rolu var, onu inkar etmək mümkün deyil və biz bu faktoru məhz bilərək onunla mübarizə aparmalıyıq ki, sonra bu gələcəkdə müxtəlif trombozların və digər fəsadların yaranmasına şərait gətirib çıxarmasın. Təşəkkür edirəm.